Salam herkese. Bugünkü dersimiz 5. sınıf dersliğindendir. Bölümü 11, ders 1. Mövzumuzun adı transport, yani nəqliyyat. İlk öncə sözlərinə başlayır uşaqlar. Transport, nəqliyyat, car, maşın, bicycle, velosiped, bus, avtobus, train, qatar, underground, metro, plane, təyyarə, ferry, bərə, wheel, təkər, wing, qanad, comfortable, rahat, fast, sürətli, carry, daşımaq, sail, üzmək. Suallarla başlayaq. Do you like traveling? Why? Səyahət etməyi xoşlayırsınız? Niyə? What kinds of transport do you know? Hansı növ nəqliyyat vasitələri tanıyırsınız? Uşaqlar, şəkillərə baxırıq. Pair work, cütlələş, read sentence and find the correct pictures. Cümlələrə oxuyun və uyğun şəkilləri tapın. Share your answer with your partners. Öz yoldaşınla fikirlərini, yəni cavabları paylaş. Uşaqlar, bir şəkildə fear, bərə, train, qatar, bus, avtobus, bicycle, velosiped, wheel, təkər, car, maşın, underground, metro, plane, təyyarə. Exercise 2, çalışma 2-də görürsünüz ki, uşaqlar, biz uyğunlaşdırmışam. Amma artıq bu şəkillərə, cavablara baxmadan özümüz sərbəst olaraq bunu tapmalıyıq. This transport has got 4 wheels. Bu nəqliyyat vasitəsinin 4 təkəri var. It carries people around towns and city. O insanları şəhər və kəndlər ətrafa aparır. Bu hansı olacaq uşaq? Təbii ki, avtobus həm kənd ətrafa apara bilər, həm də şəhər ətrafı. İkinci baxır, this transport has got 2 wheels. Bu nəqliyyat vasitəsinin 2 təkəri var. It can carry 1 or 2 people. O, 1 və ya 2 insan apara bilir. Təbii ki, bu bicycle, velosipeddən söhbət gedir. This transport has got wings. Bu nəqliyyat vasitəsinin qanadları var. It can fly. O uça bilir. It is fast and comfortable. O sürətli və rahatdır. Təbii ki, bu təyyarədən bəhs olunur. Dördə baxaq. This transport is comfortable. Bu nəqliyyat vasitəsi rahatdır. It carries a lot of people from town to town. O insanları şəhər və şəhər ətrafına aparır. It is very fast. O çox sürətlidir. Bu təbii ki, qatardan söhbət gedir uşaqlar. Kənddən kəndə, yəni şəhərdən şəhərə aparır. This transport has got 4 wheels. Bu nəqliyyat vasitəsinin 4 təkəri var. It can carry 4 or 5 people. O, 4-5 insan apara bilir. It is very comfortable to have it. Onun içərisində olmaq çox rahatdır. Bu, təbii ki, maşından bəhs olunur, çünki maşın yalnız 4-5 nəfər apara bilir. This transport can sail. Bu nəqliyyat vasitəsi üzə bilir. It is slow. O, yavaşdır. Bu, təbii ki, ferrydən bəhs olunur, yük gəmisindən, bərədən yəni. This transport carries a lot of people around the town. Bu nəqliyyat vasitəsi insanları şəhər ətrafı aparır. It is very fast. O çox sürətlidir. Bu təbii ki metrodan bəhs olunur. Çünki metro şəhər ətrafını ancaq aparır. Keçək növbəti səhifəyə. Work in pairs. Cütlərləşdin. Make up dialogues. Use the prompts below. Uşaqlar, burada deyir ki, diyalog qurun. Yəni, aşağıda verilənə diyalog qurmaq lazımdır. Burada nümunədə verilib. How does Steve go to school? Steve məktəbə necə gedir? By bicycle, velosiped vasitəsilə. Eləcə də and soruşa bilərsiniz ki, how does and go to school və yaxud da go to work? Eyni formada gedəcək uşaqlar. O da qatarla getdiyinə görə olacaq by train. Eyni zaman Kate-i eyni suallar verir. Müxtəlif cavablar verəcək şəkillərə uyğun. Exercise. Aha, burada bir variantına baxaq. Pair work. Cütlərlə iş, ask and answer question, suallara cavablar verin deyir. What is your favorite transport? Sizin sevimli nəqliyyat vasitəniz hansıdır? How do you go to school? Məktəbə necə gedirsiniz? How do your parents go to work? Sizin valideynləriniz işə necə gedir? Uşaqlar, burada müxtəlif cavablar olacağına görə mən qeyd etmədim. Çünki məktəbin bəziləriniz avtobusla, bəziləriniz piyada gedirsiniz. Ona görə fərqli cavablar olacağına görə siz özünüz yazacaqsınız. Exercise 4. Use the words in sentence. Sözləri cümlələrdə istifadə edin. Ferry, bərə, train, qatar, transport, nəqliyyat vasitəsi, to get, əldə etmək, eyni zamanda minmək mənası da var uşaqlar. Məsələn, to get in, eyni zaman deyə biləriz, bicycle və ya səbət. Bu sözlərdən cümlə içərisində istifadə edəcəyiz uşaqlar. Aha, exercise 5, group work, group işi. Use the verbs, go and make up sentence about you and your family.
Uşaqla dil qol sözündən istifadə edərək özünüz və ailəniz haqqında cümlələr yazın. Təbii ki, burada misalda verib uşaqlar sometimes, bəzən, usually, adətində və heç bir zaman, always, həmişə. İn sözlər eyni zaman zərflər təkrarlanır, siz onları istifadə edəcəksiniz. On foot piyada, by bus, avtobusla, by train, qatarla. Eyni nəqliyyat vasitələri qeyd olunub. Mən bir misal olaraq yazdım. Uşaq, təbii ki, siz dəyişməlisiniz. Çünki bəzilərinizə uyğun gələ bilər, bəzilərinizə uyğun gəlməz. Sadəcə nümunə olaraq yazmışam mən bunu. I never go to school by train. Mən heç bir zaman məktəbə qatarla getmirəm. My father usually goes to work by car. Mənim atam adətən işə maşınla gedir. My mother sometimes goes home on foot. Mənim anam bəzən evə ayaqla gedir. Yəni, uşaq piyada getmək, ayaqla getmək on foot gedir. My sister usually goes to university by car. Mənim bacım adətən universitetə maşınla gedir bu formada. Siz təbii ki, müxtəlif cavablar yaza bilərsiniz öz ailə üzvünüzə uyğun olaraq. Exercise 6, çalışma 6, paperwork, cütlərlə iş. Ask and answer the question, suallara cavablar vermək lazımdır uşaqlar. Does your sister go to university by car on foot? Sənin bacın universitetə maşınla gedir, yoxsa piyada? Uşaqlar, bunu müxtəlif olaraq özün cavab verə bilərsiniz. Mən nümunə olaraq yazmışam. My sister usually goes to university by car. Mənim bacım universitetə maşınla gedir. Uşaqlar, 10 foot, yəni yaxında olan məsafəyə peşqom, yəni piyada getmək olar. Uzaq olan məsafəyə məcbur maşınla və yaxud da digər nəqliyyat vasitələrinə getmək lazımdır. Amma burada kin verdiyi bizə, yəni bir maşınla və yaxud da ki, ayaqla verdiyinə görə mən maşınla seçdim. Siz təbii ki, müxtəlif cavab seçə bilərsiniz. Bəlkə ayaqla gedirsə, piyada gedirsə, 10 foot yaza bilərsiniz. How does your father go to work? Sənin atan işə necə gedir? My father goes to work by car, by bus. Mənim atam işə uşaqlar, mən iki nümunə yazmışam. Hansı istəsə siz də yaza bilərsiniz. Maşınla və ya avtobusla yaza bilərsiniz. How do you go to school? Sən məktəbə necə gedirsin? I go to school by bus. 10 foot. Mən məktəbə avtobus və yaxud da 10 foot uşaqlarına piyada gedirəm. Bu formada yaza bilərsiniz. Do you often return home by bus or by train? Sən evə tez-tez avtobusla yoxsa qatarla qayıdırsan? I often return home by bus. Mən tez-tez evə avtobusla qayıdıram. How often does your father go to work by car? Sənin atan nə tezliyi də maşınla gedir işə? My father always go to work by car. Mənim atam həmişə maşınla gedir işə. Does your father always go home by taxi? Sənin atan həmişə evə taksi ilə qayıdır, taksi ilə gedir. No, my father sometimes goes home by taxi. Xeyr, mənim atam bəzən evə taksi ilə gedir. How does your brother come from school? Sənin qardaşın necə məktəbdən qayıdır? My brother comes from school on foot. Mənim qardaşım evə ayaqla qayıdır. Yəni, piyada qayıdır uşaqlar. Bu formada yazacaqsınız. Write the names of the transport in your notebooks. Uşaqlar, burada 7-də deyir ki, nəqliyyat vasitənin adını öz dəftərinizə qeyd edin. İstəyərdim sözlər bir də təkrar edək, uşaqlar, rahat olsun sizə. Transport, nəqliyyat, car, maşın, bicycle, velosiped, bus, avtobus, train, qatar, underground, metro, plane, təyyarə, ferry, bərə, wheel, təkər, wing, qanad, comfortable, rahat, fast, sürətli, to carry, daşımaq, to sail, üzmək. Belə uşaqlar, inşallah ki, izahım aydın olar. Hər hansı bir çətinliyiniz olarsa, rəy bölməsində qeyd etməyi unutmayın. See you next lessons. Növbət dərslərdə görüşənə dək.